Həkim məsləhəti verilişi efirdə. Aha, zəncimiz var, buyurun. Salam, Ənvər müəllim. Salam, əleyküm, aha. Deməli, mənə bir də problem var ki, qarnımda qurt var, nəyəyim? Qarnında qurt var, istiyot yiyiz, sarımsaq yiyiz. Daş birində olur, acı istiyotda. Onları yiyirəm ki, qurt da ölsün də, yandır, patlad o ağzını. Özüm yanmayacağım. Özün yox, yəni ki, özün bir tərə gözlə su zat iç. Amma su içmək bir şeydə pisdir ki, o da ücə ölmür də, suya girir, ölmür. Belə şey yaxşı, yəni. Onda eləyərəm sizin diliniz. Hə, yaxşı, sağ ol. Bu kimdir o? Bəli, bəli. Ənvər kişi. Hə? Mənə ağzım yanıb. Ay, görsən yağında ağzını tutur sonra. Allah elə yox, siz dünən dedicək istiyot yiyir, soğan yiyir, sarımsaq yiyir. Yedim, ağzım yandı. Boş şeydir, o iki ilə kesicək, yəni ki, belə bir şeydir. Əsas qurt ölüb? Yox, yox, ölməyib, yenə də sağdır. Çox gözəl həkimə, sağ olun.